Aha, bu yaxı 40 tane ağıdır, bak bu yaxı edeş, maaşımda yoxdur, o başdan beləsi düzülüb deyib, bir baxın, 50 minlə göysədiyim var. Onlar beləsi, pişdən beləsi, dönüb deyib, beləsi maaşındır. Bir neçə gündür İrandan Ermənistana yük daşıyan tırlar və neft tankerləri sərhəddə saxlanılıb. Gorus-Qafan yolunun Azərbaycandan keçən hissəsindən keçmək üçün İran vətəndaşları Azərbaycana vergi ödəməlidir. Lakin onlar yolun qısa olmasını bildirərək vergidən yayınmaq istəyirlər. Videonu qeydə alan vətəndaş bildirir ki, hazırda 100-dən çox yük maşını sərhəddə ilişib qalıb. Aha, bu ya 40 tane ağıdır, bak bu ya kardeş, maaşımda yoxdur, o başdan beləsi düzülüb deyib, bir baxın, 50 minlə göysədiyim var. Onlar beləsi, pişdən beləsi, dönüb deyib, beləsi maaşındır. Yaxşı, deyicilən bir 100 maaşım var idi. Bak maaşımda beləsi, bak oya da pişdi, belə dönübdü, ta oya can maaşındır. Kardeş, o çöpün üstünə can maaşındır, baxsaz, o... 40 pişləkdə də maaşım var idi, tərtib maaşım gəlib, 10 dənəyə yaxında oldu, 50 minlə göysədiyəm, oldu bir yer. O ikisi, o üçü, 10 dənəyə can o da 40 pişləkdədir, de bir də 70-80 dənə maaşım var idi. Birdən toypaq pulu, Azərbaycan toypaq pulu istəyir, deyir, toypaq pulunu töhmüncə qoymayacağım gedərsiz. Bizə də yollu, bələn bir 100 metri, 200 metri bu yanlıq deyir, o ya erməniyin toypağıdır, yəni bu ya, ələn duyduğumuz yer. Deyir ki, bizim toypaqdan çıxın eşiyəcək, erməninin toypağına ta bizim toypaq pulunu gətirəsiz və ya siz verməsəz qalasız otayda. Ələn biz burada 70-80 maaşındır, bu 70-80 maaşın 5 saatin ərzində yarışıbdır. Yəni bu ələn səhəyəcən qalsa, bu ya olacaq 200 dənə maaşın. Deyir toypaq pulun vermincə getməyəsiz, erməni maaşını da çıxır, gedir, gəlir, erməni ilə işi yoxdur, fəqət bu İran maaşını ilə işi vardır.